Quba rayonunda təhsilin səviyyəsinin daha da yüksəldilməsi, yeni tədris ocaqlarının tikintisi istiqamətində işlər davam etdirilir. Nəzərinizə çatdırım ki, son 1 il 6 ay ərzində Qubada 13 ümum təhsil məktəbi tikilib istifadəyə verilib. Hazırda isə 1-ci Nücədi 1 saylı orta məktəb binasının Heydər Əliyev fondu tərəfindən əsaslı tikintisi işlərinə başlanıb. Quba rayon təhsil şöbəsinin müdiri Rüfət Hacıyevin verdiyi məlumata görə yeni tikilən 1-ci Nücədi kənd Zəki Kərimov adına bir saylı orta məktəb 790 şagird yerliyi olacaq. Yeni məktəb binası ən müasir avadanlıqlarla təchiz olunacaq. Yeni idman və akt zalları tikiləcək. Binada müasir istilik sistemi qurulacaq. Gördüyünüz 1-ci Nücədi kəndində Zəki Kərimov adına bir saylı tam orta məktəb Heydər Əliyev fondu tərəfindən inşa olunacaqdır. Bu məktəbdə müasir 3 mərtəbədən ibarət 790 şagird yerlik olacaqdır. Qeyd edək ki, Qubada dövlət başçımız İlham Əliyevin sərəncamı əsasında inşası davam etdirilən 960 şagird yerlik Aleksiyevka kənd orta məktəbinin inşası başa çatmaq üzrədir. Şimal bölgəsinin ən möhtəşəm təhsil müəssisələrindən olacaq bu məktəbin növbəti tədris ilində istifadəyə verilməsi nəzərdə tutulur. Ötən dərs ili üçün cənab prezidentin sərəncamı ilə rayonumuzda 8 modul tipli məktəb binası tikilib, onlardan 4 məktəb istifadəyə verilməyə hazırdır. 2 məktəb istifadəyə artıq verilmişdir. 2 məktəb isə hazırda tikilir. Bu yaxınlarda tikilmə işləri başa çatacaqdır. Onu da qeyd edək ki, Quba rayon üzrə hakimiyyəti başçısı Ziyəddin Əliyevin kəndlərdə keçirdiyi səyyar görüş qəbullar zamanı diqqət mərkəzində saxlanılan əsas məsələlərdən biri də təhsil müəssisələrinin mövcud vəziyyəti, məktəb binalarının istifadəyə yararlılıq vəziyyətidir. Bütün yaşayış məntəqələrində, ucqar dağ kəndlərində belə məktəb binalarına baxış keçirilir. Lazımi tədbirlərin görülməsi üçün aidiyyatı qurumlarla birgə iş aparılır. Qubadan Əlövsət Sadıq bu gün informasiya proqramı üçün.